İyul ayının 27-sində Avropa Birliyinin maliyyə dəstəyi ilə demokratiyanı öyrənmə İctimai Birliyi Azərbaycanda GHT-lərin qeydiyyat praktikası üzrə rəyini açıqlayıb. Sənəddə Azərbaycanda GHT sektorunun vəziyyəti ilə bağlı son 10 ildə aparılan bir çox araşdırmalarda və müzakirələrdə bu qurumların qeydiyyatında problemlər olduğu qeyd olunub. Qeyri-kommersiya hüquqi üzrə Beynəlxalq Mərkəz və ATƏT-in Bakı ofisi hələ 2002-ci ildə birgə təşəbbüslə çıxış edərək Azərbaycanda GHT-lərin qeydiyyat problemi üzrə tədqiqat aparıb. Qeydiyyat üçün Ədliyyə Nazirliyinə təqdim edilmiş 67 GHT-nin sənədlərinin araşdırılması əsasında qeydiyyatda problemlərin olduğu müəyyənləşdirilib və bu problemlər sıralanıb. GHT-lərin qeydiyyatına azalmaya doğru 2006-cı ildən başlayan dinamika son illərə də davam edib. Rəsmi statistikaya əsasən qeydə alınmış GHT-lərin sayı 2006-cı ildə 548 idisə, 2010-cu ildə bu rəqəm 124 olub. Qeydiyyat idarəsinin GHT-lərə cavabının xarakteri qeydiyyat məsələlərində bürokratiyanın və subyektiv mülahizələrin də güclü olduğunu təsdiq edir. Təqdim olunan sənəddə 7 GHT-nin qeydiyyatından imtina üzrə təcrübəsi qeyd olunub. Məlum olub ki, qeydiyyat idarəsi təhsil sənədlərindəki bütün növ çatışmazlıq və hətta texniki qüsurları belə qanunazı kimi qiymətləndirib. Tədbirin ikinci hissəsində GHT-lərin qeydiyyat problemləri ilə bağlı elan olunmuş yazı müsabiqələrinin nəticəsi istimaiyyətə təqdim olunub və qaliblər mükafatlandırılıb. Qaliblərə diplomlarla yanaşı pul mükafatları da təqdim olunub. Müsabiqənin nəticəsinə uyğun olaraq birinci yer müstəqil jurnalist Azər Əli, ikinci yerə Ekspres qəzetinin nümayəndəsi Bəkir Nəbioğlu, üçüncü yerə Azadlıq qəzetinin nümayəndəsi Aytən Məmmədova, dördüncü yerə Dəyərli Rok xəbər portalının nümayəndəsi Mehdi Fərəc layiq görülüb.